Mən bildirmək istəyirəm ki, demək olar ki, güclü dövlətin az dilənçi vətəndaşı Cəlləbad şəhəri Cəlləbad xəritədən silinmiş, unudulmuş Qəhrəman rayonu Cəlləbad sakini Çingiz Təhməzov Fərruxoğlu 1-ci Vətən müharibəsində yüksək döyüşlərdə iştirakda öz canını, qanını dövlətə, bayrağa, xalqını sevərək qoyub sağlamlığımı qoymuşam. Və 2-ci 44 gün Vətən müharibəsində bir evladım Zeynalov Coşkun Çingizoğlu prezidentimizin verdiyi medallar 4-5 cəsur medal və fəxr mükafatlarla təftib olunub. Amma təəssüf olsun ki, bugün ölkə başçısını demək olar ki, ölkədə verdiyi tapşırıqları quldur məmurlar, quldur olan məmurlar bu qulaqdan alır, bu qulaqdan verirlər. Yəni, prezidentimizin verdiyi sərəncamlar özü deyib, özü deşidir, öz stolunda da qalır. Məmurlar yenə də öz bildiyini edirlər. Cəlləbad rayonunun məmur öz başınalığı, qudurğan harınlıq, harın məmurlar bugün xalqa zülm edir. Demək olar ki, götürəcəm ən başda birinci Cəlləbad rayonunun mərkəz xəstəxanası Azadxanov quldurun, soyğunçunun, ondan sonra başına quldur dəstəsi yığması. Demək olar ki, Azadxanov Elnur bir dəfə məni rüşvət üstə çırptırıb, döydürüb, telefonumu qırıb. Budur. Ondan sonrasına qanunsuz, bax görürsünüz, qanunsuz pandemiyayla kağızları satırdı. Bax bu cürünə, bax bu daha. Baxın, qanunsuz kağızlar satırdı. Qanun, deməli ölkədə qanun işləsəydi, qanun olardı. Mən 10 min telegrama məktub şikayətlər vermişəm. Mən başa düşmürəm, mən Azərbaycan vətəndaşıyam, yoxsa erməni vətəndaşıyam. Əgər bugün mən İlham Əliyevə səslənirəm, ölkə başçısan, bugün bax, gör haranın vətəndaşıyam, 10 min sizə telegrama vermişəm. Bax, budur, Hərbi Nazirliyi, sağlam aparmışsan məni. Sağlam aparmışsan, sağlamlığımı məhv eləmişsən. Anadan olan sağlamlığımı, əgər bugün bizə Azərbaycan vətəndaşı olaraq şikayətimizə baxılmır, 10 min ölkədə telegrama məktublar vurmuşam. Belə çıxır ki, demək olar ki, prezidentimiz məmur yox, cansız cəsəd otuzdurub hakimiyyətdə, kürsülorlarda. Əgər bugün cansız cəsədləri kürsülorlarda otuzdurubsa, biz kimə dərdimizi deyək? Ki, imdad, fəryad edir Cəlləbad əhalisi. Budur, Azadxanov demək olar ki, saxtakar, rüşvətxor, 7 ay dializm pulun vermir. Deyir ki, prezidentin sözü ölkədə ötürsə, get prezidentuə şikayət elə. Prezidentin qoyduğu qanun mənim əlimin altında şingilədi. Taftandı, getdi. Rafiq Cəlilov da qoşulub o quldura, xulqana, soyğuna, soyğunçuya. Demək olar ki, dializm, bax, dializm dərmanlarını ala bilmirəm. Bax, bu da cibimdə yatır. Bax, görürsünüz. Verilmir, satılır. Dializm dərmanları hamısı satılır. Bax, görsün daha reseptləri ala bilmirəm. Dövlət olaraq, demək olar ki, dərman ayıb. Dava dərman pul ayırıb. Bugün Azadxanov, demək olar ki, dövlət xəstəxanasının eyni fövqalada necə biabırçı vəziyyət yaşanıb, eyni Cəlləbad xəstəxanasında o cür vəziyyətlər yaşanıb. Bəs Mehriban xanım bildirmişdi ki, təhsilimiz və təhsillə səhiyyəmiz bizim üçün önəmlidir. Bu təhsillə səhiyyə 0 dərəcəsindədir. Ümumiyyətlə, Azərbaycan qanunları 0 dərəcəsindədir. Azərbaycan qanunu işləmir. Heydər Əliyev öldüsə, qanunlar da onunla öldü. Budur. Bax, mənim mükafatlarım. Bax, budur. Layiqli xidmətlərim. Vətənin, dövlətin, torpağın uğrunda. Öz canımdan keçmişəm, qanımdan keçmişəm. Hələ də saxtakar məmur, saxtakar dövlət, saxtakar hakimiyyət hələ də mənim knişqamı verməyib. Bu hakimiyyətdən nə gözləyəsən? Bu hakimiyyət demək olar ki, Azərbaycanın sərvətin özləri üçün talan eləyir. Özləri üçün yeyir. Özləri üçün quldur cəsəsinə çalıb tapırlar. Yerdə qalan yazıq fağır ölməlidir. Bəs prezidentimiz bildirir ki, qanun hamı üçündür. Bəs qanun hamı üçündürsə, bəs yaxşı, niyə Azərbaycan Respublikasının adiyyatı üzrə orqanları dövlətin və xalqın, torpağın uğrunda gedib silah alıb öz dövlətçiliyin, torpağın qorumur? Bəs vətən onlar üçündür, bəs onlar vətən evladıdır. Onda belə çıxır ki, onların qanında erməni qanı axır, erməni balasıdır. Bəs hər erməni çıxsa İlham Əliyev, deyirsən qanun hamı üçündür.
Cənab prezident, bəs qanun hamı üçündürsə, vətən hamı üçündürsə, bəs vətənə niyə gedib onlar xidmət eləmir? Necə olur? Vətənin sərvətin talan edən onlar, naz nemətin içində yaşayan onlar, bütün villalarda yaşayan onlar, altlarında bahalı maşın, onlara vətən vətəndir. Ancaq kasıb təbəqəyə vətəndir. Hə, kasıblar savadsızdır. Başından basıb əzmək olar. Onların başına harada ip atdınız, orada da aparıb bağlaya bilərsiniz mıxda. Çünki onlar savadsızdır. Onların savadsızlığından yəqin ki, istifadə edir qoyduğun məmurlar. Bəs qurduğun məmurlar hamısı demək olar ki, xulqandır, soyğuncudur. O boyda dövlət xəstəxanasında 30 dənə həkimi çıxardıb, həkim tapılmır. Gedir Səliyandan, Beləsuvardan həkim gətirir. Bütün abadanlıqları satıb, yeyib, talan eləyib Azadxanov. İcra başçısına 10 min pul verib. İcra başçısı Rafiq Cəlilov. Bəyəm o Zeynalovdan nə əskiydi? Bəyəm Əziz Əzizovdan nə əskiydi? Niyə onları çıxartdın? Niyə onu tutdun? Quldurluğun üstündə, xulqanlığın üstündə, soyğunçuluğun üstündə. Bəs Rafiq Cəlilov xalqa xidmət edir? Yox, Rafiq Cəlilov kiminsə tapışırığı ilə siz İlham Əliyevin sülh ailəyəzə nifrət və nəhlət oxutdurur, təqqir elətdirir. Bu xalqa əzir deyil, onların kökü də silinməlidir. Azərbaycanda onların birbaşa virus dolar qalmamalıdır hakimiyyətdə. Bunu kim yaradır? Siz. Çünki ölkə başçısınızsınız, siz dəfələrlə vurgulamışsınız ki, məmurlar vətəndaşları incidir. Bəs bilirsən, məmurlar vətəndaşları incidir. Niyə bəs tədbir görmürsən? Nə o məmurun kökün kəsmirsən? Nə o məmurun haqqında tədbir görmürsən? Yazıq xalq əzilir, taftanır. Kimin balalarıdır hərbidə? Hamısı yoxsulların balalarıdır. Niyə bir dənə çıxıb nazir demiş ki, mənim uşağım qazidir, şəhiddir? Bəs bugün sən uşaq pulu vermirsən. Sosial yardım vermirsən. Maaşla təmin etmirsən. Verdiyin maaş sıfırdır. Verdiyin sosial yardım sıfırdır. Pensiyanı ala bilmirik. Qanunu pensiyanı ala bilmirik. Qanunu dializ xəstəsi. Ala bilmirik. 7 adi baxın pulun yeyir. Azadxanov verilir. 10 min Rafiq Cəlilova pul verib. Ərzəmizi prezidentə çatdır. Rafiq Cəlilov dedi ki, mənim prezidentim İlham Əliyev Azadxanovdur. İlham Əliyevdə mənə fayda yoxdur. Cibim boşdur. Aldı 10 mini, 5 mini deyir, Kərəmə verdi, Kərəm Əsanova. 5400 binə qoydu. Kərəm Əsanova 10 min məktublarımı gizlədim. Niyə? Niyə? Bir gün sərəmcan vermişsən, ölkə başçısan. Əgər bir gün sən ölkə başçısı, qanun hamı üçünsə, sərəmcan vermişsənsə, 44 gün müharibəsinin qazisinə torpaq ailəsin və işlə təmin olunsun, malicə olunsun, amma bir gün sizi təəssüf olsun ki, heç kim hərrəmir. Bir prezident kimi sizi sahəsə alan yoxdur. Prezident kimi sizi heç kim hərrəmir. Heç kim sizin verdiyi sərəmcamı icra eləmir. Bəs siz nəyə baxırsınız, cənab prezident? Bəs bu xalq əzilirik, taftanırıq. Mən odur ki, xaiş edirəm, möhtərəm prezident. Bax, Azadxanov verilir, bax, ala bilmirəm. Əlillik pensiyamı ala bilmirəm. 5000 pul tələb edir mənlə. Mənim yoxdur. İşlə təmin olunmasına, uşaqdan 4000 torpağına, işlə təmin olunmasına pul tələb edir. Bəs biz hangi ölkəyə müraciət edək? Hangi dövlətə müraciət edək ki, biz vətəndaşlara sahib çıxasız? Əgər biz Azərbaycanlı yoxsa bizə sahib çıx. Səsimizə səs ver. Bu qanunsuzluqları yığışdır. Bu ölkə öz başınalıqlarını yığışdır. Xaiş edirəm mən. Demək olar ki, dövlət imtiyası həyətin 300 min hektar həyəti, sayəsi olan hektar sayəni demək olar ki, 4 sotun 40 minlən satılır. Bəs qazi o boyda torpaqlar aldı, sizi qəhrəman elədi. İndi tutursan, deyirsən, qəhrəmanam. Bəs qəhrəman, bir dənə siz qazinin, veteranın, 44 gün müharibəsinin, Zeynalov Coşkunun bir torpağın bir işlə prezident olaraq təmin etdirə bilmirsiniz. Mən odur ki, xaiş edirəm, məni qəbul edəsiniz, mənim problemlərimi həll edəsiniz. Xaiş edirəm, Azərbaycan neftindən, gələn neftindən mənim də haqqımdır normal yaşamaq. Bugün vilayət müəllimə mən Daxili İşlər Nazirliyində ərzə qoydum, Baş Prokurorluqda ərzə qoydum ki, qəbula düşməyə. Xaiş edirəm, vilayət müəllim, vətəndaşınam, vətəndaşam, mən ərzə qoydum bugün, məni qəbul edəsiniz və mənim təhlükəsizliyimi təmin edəsiniz. Mən xaiş edirəm, ümumiyyətlə, ümid edirəm ki, Prezidentimiz Cənab İlham Əliyev, ümid edirəm ki, bir, necə deyim, vətəndaşların dərdinə şərik olacaq və problemin həll edəcək.